Hadisə iyulun 12-sində Bakı-Qazax yolunun 149-cu kilometrliyində Hacıqabul rayonunun Qarasu kəndində qeydə alınıb. 1966-cı il təvəllüdlü Gədəbəy rayon sakini İlham Faiqoğlu Abbasovun idarə etdiyi Mercedes Sprinter markalı avtomobil qarşı tərəfdən gələn Qazax-Bakı istiqamətində hərəkət edən mikroavtobusla toqquşub. Nəticədə mikroavtobus idarəetməni itirərək aşıb. Qəza nəticəsində mikroavtobusda olan 13 nəfər sərnişindən 5-i müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılardan biri Şəmkir rayonu Seyidlər kənd sakini 1985-ci il təvəllüdlü İbadov Vasif Yunusoğlu kəlləbeyin travması ilə Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Xəsarət alan digər yaralı Şirvan sakini 1985-ci il təvəllüdlü Həsənov Hüseyn Mirzağoğlu və Göygöl rayon sakini 1967-ci il təvəllüdlü Ramizov Rövşən İbrahimoğlu vəziyyətləri ağır olduğu üçün Bakı şəhərinə göndəriliblər. İbad Əliyev adlı xəstə isə ambulator yardım alaraq evə buraxılıb. İlkin ehtimala görə hadisənin baş verməsinə səbəb kimi sərnişin mikroavtobusunun qarşısına qəfildən yük maşınının çıxması göstərilir. Faktla bağlı Baş Dövlət Yol Polisinin İstintaq İdarəsi tərəfindən araşdırma aparılır. Məhəmməd Rzayev, Aydın Yavərzadə, Mirələkbər Hüseynov, Hacıqabul.